Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Masazırda, prospekt yoldan 150 metr məsafədə içəridə sot yarımda paket kupçalı həyət evi çəkilişə təqdim edirəm. Həyət evimiz demək 4 otaqdır. Bura həyət yanı sahəsidir. Maşın daxil ola bilir rahatlıqla həyətinə. Sizə evin daxili hissəsi ilə tanış edeyim. Bura girişdir. Girişin də demək bir otaq bura paket kupçadır. Qonaq otağıdır. Yeni təmir olunub. Birinci mərtəbədə bir otaq, qonaq otağı, bir sanitar qovşaq gördüyünüz, bir də mətbəx yerləşir. Belə bir qoşa daşla inşa olunub. Qazı suyu daimidir. Mərkəzi kanalizasiya sistemi var. İkinci mərtəbəyə qalxaq. Prospekt yoldan 150 metr içəridə. Masazın qurğuna bu ikinci mərtəbənin sanitar qovşağıdır gördüyünüz. Otaqları bir üç yataq otağı, bir qonaq otağından ibarətdir. Evimiz paket kupçadır bura. İkinci bir yataq otağıdır. Gördüyünüz. Bura üçüncü. Qarşısında eyvan da var. Dəyərli kanal izləyicilərim, sot yarımdadır, paket kupçadır. 118 min manata ilkin olaraq satışa çıxarılıb. Bu evi əldə etmək istəyən müştərilərim bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir evlərim çıxdıqsa sizin də məlumatınız olsun. Sağ olun.